Ağsu rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olan şəxs saxlanılaraq istintaqa təhvil verilib. Keçirilən tədbirlər zamanı əvvəllər də bir neçə dəfə məhkum olunmuş Xalid Osmanov saxlanılıb. Şəxsi axtarış zamanı ondan Qurulmuş marixuana açar edilib, davam etdirilən tədbirlərlə Khalid Osmanovun yaşadığı ünvanada baxış keçirilib. Orda satış məqsədi ilə kibrit qutularında və kağız büklümlərdə saxladığı marixuana aşkarlanaraq maddi sübut kimi götürülüb. Fakla bağlı cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.